gözlerimi rəh qısıldılar. Bu balaca kızım da 5 ay arzında iki dəfə əməliyyat olunur. Özüm də əməliyyat olunmuşam. Vəziyyətim çox pisdir. 7 aydır önce ev kirayada qalan ev kirayasını ödəliyə bilmirəm. Xahiş edirəm ki, kimin nəyə imkanı yetərsə, mənə köməkli yerəsinlər. Bir hərbisi ailəsi kimi, bir şəhid batısı kimi, nəsilli isə 18 şəhid vermiş ailəyik. Sizdən kömək istəyirəm. Bir Azərbaycan qadını kimi, bütün Azərbaycan qardaşlarımla, xanımlarımızla kömək istəyirəm. Kimin nəyə imkanı yetərsə, mənə köməkli yerəsinlər. Qoy balalarımı mən də dolandırım, o qədər yoxdur, yəni balalarımı yedizdirim. Kimin nəyə imkanı yetərsə, mənə köməkli edin, sizdən xahiş edirəm. Allah hamımızın başını uca etsin. Kömək edənlərin də, eləməyənlərin də Allah sizləri qorusun. Sizden bir hərbçi kızım, xahiş edirəm ki, bizə kömək edin.